Bugün Babayev Rabil babaoğlunun intihar etmiş Qarabağ qazisinin bugünkü gündə qapısında yox. Deməli bura toplaşanlar Qarabağ qazilərdir, onun döyüş yoldaşlarıdır, yoldaşlarıdır. Və bu günləri biz Qarabağ intihar etmiş Qarabağ qazisinin qardaşına yaxınlaşıq. Qardaş, özünüzü təqdim edin. Mən Babayev Rafael Kemaloğlu. Qardaşım Babayev Rabil Kemaloğlu. Dünənki tarixdə 31 oktyabr 2023-cü ildə intihar etdi, özünü öldürdü. İntiharın səbəbi nədir? Buna səbəb qardaş odur ki, müharibədən bu adam əlil oğlu ola, gözü bir gözü şikast oğlu ola, getdi könüllü xidmət elədi, gəldi. Gələndən sonra buna icra iş vermədi. Nə məşğulluqdan qoyun vermədi, nə mal vermədi. İşə getdi, yazıldı, get sabah gələrsən. Get sabah gələrsən, yola verdilər. Qəbul eləmədilər. Qəbul eləmədilər qardaş. Səbəb icra yani hakimiyyətidir bu. Millətə xidmət eləməyə qoymuşsan, cənab prezident bura. Qoy millətə xidmət eləsin. Deyirlər icranın 8 dənə şirkəti var. Qoyun saxlayır, getsin çobanlıq eləsin, qoyunu saxlasın. Millətin qayğına qalanı göndərsin, millətin qayğına qalsın. Qalmayan neyin neyidir? Qalmayan mən neyinəm, icra başçısı bugün mənə üçün lazım, mənə qardaşıma lazım. Qardaşım öləndən sonra mən neyinəm icra başçısı? Yəni icra hakimin başçı Rövşən Bağırov qəbul eləmirdi, yəni qardaşınız. Qardaş, get sabah gələrsən. Konkret ha gəl, flash get səbəbi sabah gələrsən. 3 ildir bu sabah gedir qardaş. Qardaş, sizlər kimlərsiniz? Siz kimlərsiniz? Rövşən yoldaşıyam, Bağırov dostəli. Bu yoldaş 3 ildir mənə gedib gəlir, icra hakimiyyəti, icra hakimiyyəti. Məşğulluğu məşğulluq, bu yoldaşa iş verilmir. Konkret gedirik, biz alladılar, yola saldılar, çıx gəl. 3 ildə, 3 il ərzində 97 manat pul verirlər. Bu ilə nə tər dolanaq, nə tər yaşayır? Başqa Qarabağ, bax, işçilərdən, əsgərlərdən, döyüşçilərdən, kimin nə sözü var, bax. Kim Qubadan deyişdim, Qubadan da gələn var, digər rayonlardan gələnlər var. Yazırlar ora, gələnlər, yazırlar ki, ora qəbul eləyəcək. Heç başçının üzünü 2 ildir görmürəm, nə rəngdədir, nə formadadır. Anda dost xidməti var, mərkəz, hamısı pullularla da orada gedənlər. Bir də əxtiyarı heç kim tanımır. Başçı deyim, mənim səlahiyyətim. Mavim bəxtiyarı, heç kim burada tanımır, bax soruşur. Mənim özümü heç kim görmüyor. Mənim özümün 6 dənə medalım var, mən işləyirəm. Ailəli 2 dənə də uşağım var. Siz zani icra başçısına müraciət eləmişsiniz Rövşən Bağırova. Nə deyir, səbəb nə göstərir? Qəbul eləmir. 6 medalım var mənim, 2 uşağım var. Mən işləyirəm, mən yastığında kamaxoza gedim, mən də süpürüm. Bir kə çörə yaparım balama. Bəli, 300 manatın lazım. Qardaş, Cəbrayilov Əli Badəroğlu. 3 ildir mən icrada veteranlar üçün, qazilər üçün bir qurum yaranıb. Mən 3 ildir onu tanımıram. Gəlib bu uşaqlardan öyrənmişəm ki, belə bir söhbət var. Deməli, əziz Axsurlar və Axsuran xəbər səhifəsinin izləyiciləri. Biz hər zaman deyirik ki, Axsuran icra hakimin Bakir Rövşən Bağırov gəldiyi günlər rayon sakinlərlə düşmən kəsilib. Və bu da sübutu. Qarabağ qaziləri sonda axırı bir Qarabağ qazisi intihar elədi. Və gələn dəfə bir Qarabağ qazisi intihar etməmək üçün Rövşən Bağırov çıxıb xalqın qarşısına, rayon sakinlərinin qarşısında açıqlama verməlidir. Çünki biz bir günü gündən Qarabağı işğal etmiş, azad etmiş əsgərlərimizi itiririk. Diqqətinizə görə çox sağ olun.